Doğrudan da adın verilməsi məqamında simvolika olduqca maraqlı idi və qeyd etdiyimiz kimi fiziki məhdudiyyətli şəxslərin işlə təmin olunması prosesinə xüsusi diqqət yetirilməlidir. Məşğulluq problemlərinin həll olunmalıdır. Mövzunu studiyamızın qonağı Dövlət Məşğulluq Agentliyinin layihələrinin idarə olunması şöbəsinin müdiri Talib Hüseynli ilə müzakirə edəcək. Talib müəllim, xoş gördük sizi studiyamızda. Talib müəllim, qeyd etmək istəyirik ki, sağlamlıq imkanları məhdud insanların əsas prioritet məsələləri təbii ki, işlə təmin olunması məqamlarıdır. Bəs bu üzrə hansı layihələr var, bu sahə üzrə hansı layihələr var və onlar necə həyata keçirilir? Təşəkkür edirəm, çox sağ olun. Bildiyiniz kimi, əllərin məşğulluğu da bizim üçün önəmli yer tutur. Əllərin məşğulluğu həm sosial, həm iqtisadi cəhətdən cəmiyyətimizdə mühüm rolu vardır. Onların iş tapması, onların nəinki iqtisadi asıllığından çıxmağa kömək edir, həmçinin də sosial inkişaflarına, fərdi inkişaflarına mühüm rol oynayır. O cümlədən də qeyd etdiyiniz kimi, əllərin məşğulluqları ölkənin başçısının fərman və sərəncamlarında, dövlət proqramlarında da sırf bu kateqoriya vətəndaşların məşğulluqlarının təmin olunması ilə bağlı tədbirlər yer almaqdadır. Və bu istiqamətdə də ölkənin məşğulluq siyasətini həyata keçirilən Dövlət Məşğulluq Agentliyi qarşısında duran tapşırıqları vaxtında icra edərək sırf həmin kateqoriya vətəndaşların məşğulluğunu təmin edilməsi istiqamətində işlər aparır. Bu istiqamətlərdən mən agentliyin bir çox proqramlarını qeyd etmək istərdim. Bunlara aiddir özünü məşğulluq proqramı, məqsədli proqramlar, peşə hazırlıq kurslarının təşkili, peşə yönü məsləhət xidməti, o cümlədən kvota iş yerləri, kvotun əlavə iş yerləri və s. proqramları qeyd etmək olar. Xüsusilə kvota iş yerlərini qeyd etmək istərdim ki, sırf bu proqram çərçivəsində işə götürənlərdə iş yerləri yaradılır ki, bu da minimum 25 iş yeri olan işə götürənlərdə bir nəfər olmaqla sırf sosial cəhətdən xüsusi müdafiə ehtiyacı olan vətəndaşlar üçün iş yerləri yaradılır. Əlavə olaraq, o həmin kvotanı icra edən işə götürənlərdə kvotadan əlavə iş yerləri yarana bilir ki, bu da dövlətin dəstəyi ilə həyata keçirilir. Kim ki, o kvotanı təmin edir, ondan sonra yaranan kvota iş yerlərinə dövlət tərəfindən maliyyə dəstəyi ayrılır. Bu da işsizlikdən sığorta vəsaiti hesabına həyata keçirilir. Proses necə tənzimlənir? İstərdim bir qısa məlumat haqqında verim. Kvota iş yerləri nə deməkdir? Kvota iş yerləri sırf sosial müdafiə xüsusi ehtiyacı olan, o cümlədən iş tapmaqda çətinlik çəkən vətəndaşlara yönəlir, nəinki əlillərə. Əlillər də sırf prioritet kateqoriya vətəndaşlardan biridir o, həmin o tədbir çərçivəsində. Tədbirdə demək, minimum 25 iş yeri olan işə götürəndən başlayaraq bu necə tənzimlənir? 25-50 iş yeri olan işə götürəndə 3% tətbiq olunur, yəni 25-50 iş yeri olanda bir iş yeri açıla bilir, 50-100 arasında bu 4% proporsiyasında, 100-dən artıqda isə 5% proporsiyada tətbiq edilir. Bu yəni ki, monitorinqlər də var da bu sayədə, Tahir müəllim? Bəli, bəli. Bu monitorinqlər necə əməl göstərir? Belə deyim, ümumilikdə biz bunu dinamik şəkildə, real vaxt rejimində avtomatik olaraq alt sistemlərimiz vasitəsilə təqib edirik ki, həmin o tətbiq olunan kvotalar necə icra olunur. Hər şey çox qaydasındadır. İşə götürənlər öz öhdəliklərini bu çox yaxşı bir haldır ki, yerinə yetirirlər və əlillərin məşğulluqların təmin olması istiqamətində çox ciddi rol oynayırlar. Talib müəllim, məqsədli proqramlar da var məhz bu istiqamətdə icra olunan proqramlardandır. Bəs bu necə həyata keçirilir? Məqsədli proqramlar da bizim məşğulluq haqqında qanuna yeni əlavələrlə daxil olmuş bir proqramdır. Bu proqram çərçivəsində hal-hazırda biz onun təlimatını hazırlayırıq. Proqram çərçivəsində nəzərdə tutulur ki, Dövlət Məşğulluq Agentliyi tərəfindən il ərzində ən azı bir dəfə olmaqla müsabiqə elan olunur. Bu müsabiqə çərçivəsində sırf bu kateqoriyada olan vətəndaşlar üçün iş yerlərinin yaradılması məqsədi ilə işə götürənlərdən layihə təklifləri qəbul olunacaq. Və orada müəyyən şərtlər var ki, hansı şərtlər və meyarlar əsasında həmin layihələr qiymətləndiriləcək və həmin şərtlərə, meyarlara uyğun gələn işə götürənlərlə Dövlət Məşğulluq Agentliyi arasında 3 il müddətində müqavilə bağlanılır və həmin o işə götürən qarşısında öhdəlik yaranır ki, 3 il müddətində 2 ildən az olmayaraq müəyyən olunmuş iş yeri sayı həcminə görə
vakansiyalar işlə belə deyim, təmin olmuş olsun, vətəndaşlar işlə təmin olmuş olsun. İstərdim o qısa olaraq o şərtlər barədə məlumat verim ki, ilkin olaraq şərtlərə daxildir. Müraciət edən işə götürən ən azı bir illik fəaliyyəti olmalıdır. Müraciət etdiyi tarixdə belə deyim, dövlət qarşısında vergi öhdəliyi və digər öhdəlikləri olmamalıdır. Vaxtı keçmiş öhdəlikləri olmamalıdır. O cümlədən ölkədə belə deyim, əmək bazarında prioritet peşə istiqamətləri var ki, o istiqamətlərə önəm verilir ki, o istiqamətlərdən biri əhatə və bir neçəsi əhatə oluna bilər ki, bu və digər şərtlərə cavab verən, meyarlara cavab verən işə götürənlər uyğun hesab edilərək, belə deyim, nəzərdə tutulur ki, uyğun hesab ediləcək və onlarla məqsədli proqramlar icra olunacaqdır. Bəs fiziki məhdudiyyətli şəxslər daha çox hansı sahələrdə çalışmaq istəyirlər, daha çox hansı sahələrə meyl edirlər, hansı peşələr onlar üçün daha belə də baxımlı? Biz hal-hazırda daimi olaraq bu istiqamətlər üzrə araşdırmalar aparırıq və beynəlxalq təcrübəni öyrənməyə çalışırıq. O cümlədən xarici ölkələrlə, belə deyim, xarici səfərlərimiz olur ki, bu istiqamət üzrə biz əlillərin məşğulluğunu necə genişləndirə bilərik. Təcrübə onu göstərir ki, biz burada daha çox, belə deyək, bu Kaşalata layihəsində də görsəndiyi kimi, sırf xidmət sahəsində, belə deyim, xidmətçi olaraq, bir barista olaraq, barmen olaraq, mətbəxtdə fəaliyyət göstərə bilər və yaxud hansısa bir xidmət sahəsində dövlət qurumunda bir, məsəl üçün, belə deyək, sırf istiqamətlər verərək oraya yaxınlaşan vətəndaşlara köməkçi rollarda çıxış edə bilərlər. Bəs işə götürənlər, misal üçün, işə daxili olan arasında əlaqə necə qurulur? Bunun üçün hər hansı bir xüsusi baza varmı? Yəni, bu da maraqlıdır. Əslində, bəli, biz çalışırıq ki, daim olaraq o bazanı genişləyək ki, bizə təbii olaraq bizə müraciətlər əsasında. Müraciətdən əlavə olaraq biz özümüz də sırf həmin kateqoriya vətəndaşlarla fəaliyyət göstərən qeyri-hökumət təşkilatları var. O cümlədən ixtisaslaşan digər təşkilatlar var ki, onlarla daim olaraq əlaqədə oluruq ki, sırf həmin kateqoriya vətəndaşların məlumatlarını toplaya bilək, bir mənbə olaraq bizim bazamızda formalaşsın. Daim olaraq da yəni bu məlumatlar yenilənir və işə götürənlərlə biz həmin o vətəndaşların məlumat mübadiləsini aparırıq ki, artıq onların ehtiyacları qarşısında bizim də həmin kateqoriyalı vətəndaşlarla belə deyim, təmin edə bilək. Bəs bu məqamda işə götürənlərin özləri hansısa bir təşəbbüslə çıxış edirlər, yoxsa necə? Az öncə qeyd etdiyim kimi bir kvota məsələsi var ki, kvota proqramı və kvotadan əlavə iş yerləri məsələsi var ki, bu artıq öhdəlikdir onların qarşısında. Təbii olaraq o öhdəliklərdən əlavə olaraq da özləri sırf bu korporativ sosial məsuliyyət adı altında çıxış edərək o dəstək tədbirlərində də böyük rol oynayırlar. Bəs Talib bəy, bu sahədə çətinliklər nədir? Məsələn, hansı problemlərlə daha çox üzləşirsiniz? Çətinliklər daha çox olur elə sırf istiqamətlərin müəyyən olunmasında və yaxud onların nə dərəcədə, onların dediyim, yəni həmin kateqoriya vətəndaşların nə dərəcədə peşə hazırlıqlarının olması, həmin iş yerlərinə uyğun gəlmələri ilə bağlı və yaxud onların tək fərdi qaydada işə gedib gəlmələri və fiziki çətinlikləri məsələləri olur. Amma bu da zamanla, belə deyim də, sırf işləmə qabiliyyəti olan vətəndaşlarda biz onu aşa bilirik, peşə hazırlıq kurslarına cəlb olunur, peşə hazırlığından əlavə onlara kariyer məsləhəti xidmətləri göstərilir ki, artıq orada müəyyən olur ki, həmin vətəndaşlar hansı istiqamət üzrə addımlaya bilərlər, öz kariyeralarını qura bilərlər. Bir də özünə məşğulluq proqramları var müəyyən qədər. Biz onlar haqqında da bəhs etməyinizi istərdik. Bu məsələdə fiziki məhdudiyyətli şəxslər üçün nə qədər yer ayrılır və onlar bu prosesdə nə qədər iştirak edə bilirlər? Çox yaxşı vurğuladınız. Nəinki özünə məşğulluq proqramında, bütün növ aktiv tədbirlərimizdə qeyd olunan kateqoriya, yəni sağlamlıq imkanları məhdud şəxslər, prioritet şəxsləri hesab olunur və onlar həmçinin daim olaraq önə çəkilirlər müraciətləri əsasında. Özünə məşğulluq proqramında həmçinin onlar belə deyim, belə mərhələli şəkildə özünə məşğulluq proqramına cəlb olunurlar. Kariyera məsləhəti xidməti aldıqdan sonra fərdi məşğulluq proqramı tərtib olunur ki, əgər onlarda özünə məşğulluq proqramı uyğun gələrsə, yəni onlar seçirlərlərsə ki, həmin istiqamət üzrə karyeralarını qura bilərlər. Artıq növbəti addımlarda onlara müzakirələr aparılır, hansı istiqamət uyğun gələ bilər onlara. Onlar daha çox, belə deyim, bizdə orada meyarlar və qiymətləndirmələr olur ki, həmin qiymətləndirmələrdə önə keçirlər və onlar üçün həmin o
onların belə deyim çalışa biləcəkləri, qura biləcəkləri, biznesdə uğurlu ola biləcəkləri istiqamət üzrə belə deyim istiqamətlər müəyyən olunur. Bildiyiniz kimi özünə məşğul proqramında da bizdə xüsusi zərflər var ki, həmin zərflərdə avadanlıqlar biz avadanlıqlarla vətəndaşları təmin edirik. Bəzən ola bilər ki, həmin o avadanlıqlardan kənar olaraq layihələr icra edirik ki, sırf həmin o kateqoriya vətəndaşlar üçün biz bir şeylər belə deyim də bir töhfə verə bilək həmin vətəndaşlar üçün, həm onların məşğulluğunu təmin etmək üçün. Elə bura nümunə olaraq bir layihəmiz haqqında danışmaq istərdim ki, biznesin sədası layihəsi hal-hazırda icra olunur ki, biz həmin layihəni Azərbaycan İkarlar Cəmiyyəti ilə birgə icra edirik. Sırf həmin layihədə eşitmə məhdudiyyətli vətəndaşlarımızın özünün məşğulluğunun təmin olması nəzərdə tutulur. Aktiv şəkildə iş aparılır. İnşallah ki, yaxın günlərdə nəticəsində görəcəyik. İnşallah. Bəs Talih bəy, belə deyək, regionlarda bu məsələ necə tətbiq olunur? Bu proses necə aparılır regionlarda? Eyni qaydada, yəni eyni qaydada dediyim, yəni biz daha çox çalışırıq ki, bu sahə üzrə ixtisaslaşmış tərəfdaşlarımızla fəaliyyət göstərək. Çünki bəzən həmin kateqoriya vətəndaşların məşğulluq filiallarına, xidmət şöbələrinə yaxınlaşmalarında çətinlik yaşayırıq. Düzdür, bəzən özləri də çox fəal iştirak edirlər. Amma qismən olur ki, onlar daha çox hallarda o kateqoriya vətəndaşlar asosial olduqlarına görə biz özümüz onlara getməyə çalışırıq və həmin o ixtisaslaşmış agentliklərlə, belə deyim, asosiasiyalarla fəaliyyət göstəririk. Onların dəstəyi ilə regionlarda da həmin kateqoriya vətəndaşları əhatə etməyə çalışırıq. Bəs iş yerlərində fiziki məhdudiyyətli şəxslər üçün yaradılmış infrastruktur şəraiti ilə bağlı, misal üçün, həmin panduslarda, yəqin ki, prioritetdir bu sırada. Bununla bağlı hansı sıxıntılar var, hansı problemlər var və yaxud da varmı? Əslində daha çox belə deyim də biz işin sırf işlə təmin olunma hissəsində olduğumuza görə biz çalışırıq ki, onu işə götürənlərə düzdür, biz danışırıq ki, işə götürdükləri zaman həmin o fiziki məhdudiyyətli şəxsləri bu kimi bariyerlər olmasın. Amma bəzən qarşılaşırıq bu məsələlərlə də. Amma belə deyim, o istiqamətdə çalışırıq ki, məsələlər həll olunsun. Ən azından əməkdaşlar özləri kömək eləyirlər, yardımcı olurlar, daimi yanlarında onlara dəstək rolunda çıxış edirlər. Təşəkkür edirik sizə. Çox sağ olun. Təşəkkür edirik sizə. Və bizim buraxılışımız davam edir.